Bayraktar TB2 və Akıncı zərbə pualları İran istehsalı Şahid kamikadzi dronları ilə mübarizə üçün hava-hava raketləri ilə təçsiz edilməsi planlaşdırılır. KİMAS xəbər verir ki, bu barədə Baykar şirkətinin baş direktoru Haluk Bayraktar Deutsche Pressagentura-ya şərhində bildirib. Onun sözlərinə görə, hazırda şirkət bunu sınaqdan keçirir. Qeyd etdik ki, bu həftə İstanbulda keçirilən Saha Expo sərgisi zamanı Baykar Türkiyənin raket şirkəti Roketsan ilə pilotsuz təyyarələrdə sunqur raketlərindən istifadə etmək üçün razılaşma imzalayıb. Roketsanın baş direktoru Murat ikinci bildirib ki, bu oyunu dəyişdirən ola biləcək özünü təsdiqləmiş bir döyüş sursatıdır. Xatırladaq ki, hələ iyul ayında kütləvi informasiya vasitələrində İranın Rusiyaya şahid pilotsuz uçuş aparatlarını satdığına dair Məlumat yayılmışdı. Avqustda Abshin The Washington Post nəşri İran istehsalı muadir altı və şahid puallarının ilk partiyasının Rusiyaya çatdırıldığını bildirmişdi. Sentyabrın 13-də Ukrayna silahlı qüvvələrinin strateji kommunikasiyalar idarəsi İran istehsalı olan ilk puanın zərərsizləşdirildiyini açıqlamışdı.